Son zamanlar belə çağırışlar eşidirik ki, neft təhsilatını azaltmaq lazımdır, neft təhsilatını dayandırmaq lazımdır. Artıq bu çağırışlara Azərbaycan da münasibəti var. Keçən dəfə SOCAR'ın prezidenti Rövnaq Abdullayev belə hesabata müsahibəsində bildirdi ki, biz bu çağırışı dəstəkləyirik. Amma onların dəstəklədiyi çağırış və sizin məşğul olduğunuz sahə, onlar necə əlaqələndirilir? Onlar hasilatı azaltmağa çağırırlar və siz də hasilatı artırmaqda maraqlısınız. O biri çağırışlar haqqında bir söz deyə bilmərəm. Bizim planlarımız belədir ki, mümkün qədər işlər görək ki, hasilatı stabil saxlayaq. Hasilatın həcmini elə saxlayaq ki, ötən ilkilərlə müqayisədə elə də fərqlənməsin. Uzun müddətli stabil hasilat əsas məqsədimizdir. Bu həm Azərbaycan dövləti, həm də digər səhmdarlarımız, tərəfdaşlarımız tərəfindən operator olaraq qarşımıza qoyulan məqsəd və vəzifədir. Biz bu məqsəd yönümündə gedirik və 2016-cı il üçün əsas məqsəd və vəzifəmiz də hasilatın həcmini mümkün qədər saxlamaqdır ki, biz də planlaşdırdığımız kimi işləyəcəyik. Martın 1-də TAP-ın təməl qoyma mərasimi olmalıydı və təxirə salındı. Sizdə bu təxirə salmanın səbəbləri barədə hansısa məlumat var? Sözsüz ki, TAP çox mühüm bir layihədir. Bilirsiniz ki, Cənub Qaz Dəhlizi 3 iri hissədən ibarətdir. Biri Cənub Qaz boru kəmərinin genişləndirilməsidir, o biri TANAP-dır, digəri isə TAP-dır. TAP sonuncu hissə olsa da mühüm bir hissədir. Bu Yunanistan Türkiyə sərhədindən başlayır və Yunanistan və Albaniyadan keçərək İtaliyaya gedir. Biz də orada sərmayəçilərdən biriyik. TAP layihəsində 20% payımız var. Tam inanırıq ki, bu layihə irəli gedəcək və vaxtında da hazır olacaq. Çünki 2020-ci ildə Şahdəniz 2 layihəsi ilə Avropaya qaz çatdırmağı planlaşdırılır. Sözsüz ki, sizin dediyiniz təməl qoyma mərasimi baş verəcək. Bu 1-2 ayda baş verə bilər. Amma bu ildən əsas gözləntimiz odur ki, bu il TAP-ın tikintisinə başlanmalıdır. Biz bunu planlaşdırırıq. Daha doğrusu TAP şirkəti özü planlaşdırır. Gərək Türkiyə hissəsi ilə vaxtında birləşdirilsin ki, 2020-ci ildə iş qazı İtaliyaya çatdırmağımıza imkan versin. Bilirsiniz ki, Şahdəniz və Cənub Qaz Boru Kəmərinin genişləndirilməsi birlikdə nəhəng çox iri miqyaslı layihələrdir. Böyük fəxrlə qarşınıza söyləyirəm ki, layihə indiyə qədər çox yaxşı irəliləyib. Ümumi işlərin 65% tamamlanıb. Planımız budur ki, 2018-ci ildə oradan çıxan iç qazı boru kəmər vasitəsilə Türkiyəyə çatdıraq. Məncə bu ilk layihədir ki, onun tikinti işlərinin böyük əksəriyyəti yerli şəraitə aparılır. Əvvəlki layihələrdə işləri demək olar ki, xaricə sifariş verirdiniz. Bu nə ilə bağlıdır? Yerli işçi qüvvəsi ilə yerli kadrlar yetişib artıq, yoxsa yerli tikinti və təchizat sektoru o səviyyəyə çatıb ki, artıq xarici müdaxiləsi olmadan keçinə bilirsiniz? Bilirsiniz, burada bir sıra səbəblər var. Ən əsaslardan biri budur ki, biz operator olaraq artıq 20 ildir ki, Azərbaycanda bu cür iri tikinti layihələri həyata keçirdik. Birincisi, 20 illik təcrübəmiz əsasında Azərbaycandakı işçi qüvvəsi inkişaf eləyərək yüksək səviyyəyə, keyfiyyətli iş görmək qabiliyyətinə çatıb. İkincisi odur ki, Azərbaycanın tikinti quraşdırma sahələrinə o qədər sərmayə qoyulub ki, onların bu cür iri layihələri əsasə gətirmək, tikmək qabiliyyəti artıb, beynəlxalq səviyyəyə, bizim layihələrimiz səviyyəyə çatıb. Üçüncüsü isə Azərbaycanda tikinti sahəsində xidmət göstərən şirkətlər artıq həm məhsuldarlıq, həm də keyfiyyət baxımından bu cür layihələri həyata keçirmək səviyyəsinə qədər inkişaf ediblər. Bu bizə imkan verdi ki, Şahdəniz 2 layihəsində bir çox tikinti müqavilələrini yerli şirkətlərə verək. Çünki onların səviyyəsi artıq bizim tələblərə uyğun idi və biz onların bu günə qədərki fəaliyyətindən xüsusilə məhsuldarlıq və keyfiyyət baxımından çox razıyıq. Bu səbəbdən də əvvəllər xaricdə gördüyümüz işləri indi Azərbaycanda görürük. Dayaz Sulu Abşeron. Bu barədə istəyirəm biraz danışaq. Bu yeni bir kəşfiyyat olacaq, yoxsa elə əvvəlkilərin davamıdır? Abşeron çox yaxşı bir layihədir və bizə böyük ümidlər verir. 2014-cü ilin sonunda biz Azərbaycan Dövlət Neft Şirkəti ilə bunu imzaladıq. O vaxtdan bəri biz bu layihə üzərində öhdəliklərimizi yerinə yetirməyə başlamışıq. Bu layihə bizi sevindirir. Çünki Xəzər hövzəsində işləmək baxımından 20 illik təcrübəmiz var. Bundan başqa dayaz sulu sahədə istifadə olunan, çoxlu səmərə və uğurlu nəticə verən BP-yə məxsus texnologiyamız var. Biz bu layihəyə o texnologiyanı gətirib tətbiq edəcəyik. Böyük ümidlər bəslədiyimiz bu layihədə işlər çox sürətlə gedir. 2016-cı ilin sonu, 2017-ci ilin əvvəlində əldə olunmuş 3 ölçülü seismik təhqiqat nəticəsində məlumatı emal eləyəcəyik, təhlil eləyəcəyik və onun nəticəsində seçdiyimiz yerlərdə qazma işlərinə başlayacaq. İran
üzerinden sanksiyalar götürülenden sonra regionda yeni şərait yaranır. Ve mənim için maraqlıdır BP'nin rəhbərliyinin mövqeyi. Bu İranın bu şekilde regiona daxil olması post sanksiya periodunda yani bu yaxşıdır yoxsa pis? Tərəfdaş da onlar sizə yoxsa rəqibdir? Siz sevinirsiniz yoxsa bu müəyyən mənada sizə ehtiyatlı olmağa vadar edir? Well, let me say, BP, birinci onu deyim ki, dünya neft təchizatı bazarı üçün neft təchizatının təhlükəsizliyi baxımından yaxşı bir işdir. Yəni, dünyada neft təchizatının təhlükəsizliyini təmin edən ehtiyatlar artır. Bazara yeni neft ehtiyatları çıxarılır. İkinci tərəfdən bu xarici sərmayəçilər üçün yaxşı imkandır. Çünki xarici sərmayəçilər İrana gedib orada öz pullarını xərcləyə bilər, sərmayə qoya bilər və texnologiyalarını tətbiq edə bilərlər. Bu baxımdan bu yaxşıdır. Dünya təchizatına yeni hasilat həcmləri gəlir. Beynəlxalq neft istehlakçısı üçün İranın bazara çıxması yaxşı imkandır. BP isə həmişə hər yerdə yaxşı imkanlara baxır, araşdırır və gözləyirik ki, sərmayə qoya bilək. O cümlədən İranın bu cür sərmayə baxımından açılması yeni imkandır. Ciddi şirkət olaraq harda ciddi imkan varsa, biz o imkanları nəzərdən keçiririk. Mən sonuncu sualımı vermək istəyirəm, cənab Qordan. Prezident İlham Əliyev bütün dünya dövlətlərinin, Avropa dövlətlərinin risk elədiyi bir vaxtda neftə proqnoz verdi. Neftin qiymətinə proqnoz verdi və onun proqnozları özünü doğrultmaqdadır. Bugün neftin qiyməti təxminən 40 dollar koridorundadır. Növbəti periodda da onun verdiyi qiyməti, proqnozu biz tutuşduracağıq. Amma mənim üçün sizin də proqnozunuz maraqlıdır. Siz necə düşünürsünüz? Neftin qiyməti hansı istiqamətə dəyişəcək və sizə görə hansı qiymətə biz ümid eləyə bilərik, bel bağlaya bilərik? Bilirsiniz, neft şirkəti olaraq proqnozlarımız olmur. Proqnoz vermirik. Bizim işimiz yaranmış vəziyyətə uyğunlaşmaq, davamlı və dayanıqlı olmaqdır. Bir şirkət kimi rəqabət qabiliyyətli olaq və yaşaya bilək. Buna görə də özümüzü yaranmış şəraitə adaptasiya edirik. Hal-hazırda bütün fikirlərimiz, planlarımız ona yönəlib ki, bu cür aşağı neft qiymətləri şəraitində xərclərimizi necə aşağı salaq, necə rəqabət qabiliyyətliyimizi saxlayaq və sağlam bir şirkət kimi mövcud olaq. Əgər neft qiymətləri qalxırsa, deməli planlarımız çox yaxşı işləyəcək və əgər mövcud vəziyyət davam edərsə, bugün üçün nəzərdə tutduğumuz planlarımız düzgün işləməlidir. Amma onu da bilirik ki, hal-hazırda dünyada bazarda təchizat tələbdən çox-çox yüksəkdir. Anbarlarda çoxlu artıq neft yığılıb. Nə qədər ki, tələb və təchizat bir-birinə düz mütənasib gəlməyib, balanslaşmayıb, bir neft şirkəti olaraq neftin qiymətlərinin qalxmasını gözləmirik və buna uyğun olaraq planlarımızı qururuq. Dərin təşəkkürümü bildirirəm. Təşəkkür edirəm.